Qubada iki uşağı elektrik cərəyanı vurub. Hadisə rayonun Zərdabi qəsəbəsində baş verib. 13 yaşlı Polad Fərhadov və həmyaşıdı Uğur Bayramov qəsəbə ərazisində yerləşən yüksək gərginlikli xəttin keçdiyi elektrik qurğusunun qapısını açıb, onun içərisində olan elektrik açarına toxunub. Nəticədə Polad Fərhadov aldığı xəsarətlərdən yerindəcə dünyasını dəyişib. Uğur Bayramov isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. 13 yaşlı uşağı yüksək gərginlik, qapısı açıq olduğuna görə açıb qapısın, əlim vurub, elən kimiz hadisə törənib. Burada iki dənə uşaq olub, birini tok vurub, birini də dartan momentdə onu da tok yandırıb. Yaralı Quba müalicə diagnostika mərkəzinə yerləşdirilib. Xəstəxanadan verilən məlumata əsasən, hazırda yaşlının vəziyyəti normaldır. Yerli sakinlər isə hadisəyə səbəb kimi ərazidə təhlükəsizlik tədbirlərinin görülmədiyini deyirlər. Babam, elə bil ki, mənim ağlı kəsməyən bir uşağım. Bak, qapısın, bak, gəlirsən, rahat açırsan. Uşaq nə bilsin ki, burada nə var? Əlin, bak, toxundurub o yüksək gərginliyə. Onunla da belə hadisə törənir. Baxın, heç bir ahatəsi yoxdur. Heç bir qoruyucu bir setkası da yoxdur bunun. Adicə liboy bir adam gələr qapını açar, bağlayar, baxa bilərsiniz. Baxın, bu hadisə cavab verin. 13 yaşında, 13 ildir anası zəhmət çəkib, böyüdü bu uşağı. İndi nə günahı var uşağın? Məsələ ilə bağlı təhlükəsizlik üzrə ekspert Elmar Nurəliyev bildirdi ki, bütün transformatorlar mütləq hasar alınmalıdır. Transformatorları quraşdırılarkən ətrafı mütləq hasarlanmalıdır. Qapısı həmişə bağlı olmalıdır. Ümumiyyətlə, transformator yerləşən yerə kənar şəxslərin girişi qadağandır. Hətta hər elektrikin belə transformatorda işləməyə icazəsi yoxdur. Yaxınlaşmaq olmaz, içəri giriş qadağandır, yüksək gərginlik, yəni bu cür yazılar olan belə deyə aparatlar olmalıdır. Burada belə deyə valideynlərin də üzərinə müəyyən məsuliyyət düşür. Valideynlər də uşaqları başa salmalıdırlar, uşaqlara izah etməlidirlər. Faktla bağlı Quba rayon prokurorluğunda Cinayət Məcəlləsinin 314.2-ci səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.